1990-cı ilin yanvarın 19-dan 20-sindən keçən gecə Bakı şəhərinə və Azərbaycanın bir neçə rayonuna keçmiş Sovet İttifaqının qoşun hissələri fövqəladə vəziyyət elan edilmədən gerilib, dinç əhaliyə divan tutulub, yüzlərlə insan qətlə yetirilib, yaralanıb, itkin düşüb. Sovet ordusunun xüsusi təyinatlı dəstələri və daxili qoşunların iri kontingentinin Bakını zəbt etməsi xüsusi qəddarlıq və misli görünməmiş vəhşiliklərlə müşahidə edilib. Gəncə şəhər orta məktəblərində qanlı yanvar faciəsinə həsr edilən silsilə tədbirlər keçirilib. 27 nömrəli İsrafil Məmmədov adına Fizika, Riyaziyyat və İnformatika təməllü məktəb liseyinin ibtidai sinif müəllimi Nübət Əliyevanın 3-cü sinifdə Qorxulu Yanvar gecəsi mövzusunda keçirdiyi dərs ekskursiya Şəhidlər Xiyabanında təşkil edilib. Dərsə məktəbin rəhbərliyi, Gəncə Şəhər Təhsil İdarəsi Metodik Mərkəzinin nümayəndəsi, Gəncə Yazıçılar Birliyindən şairlər və Milli Qəhrəman Ənvər Arazovun ali üzvləri də dəvət olmuşdu. Dəstə şair Ramiz Təmkinin 20 yanvar poemasından parçalar kompozisiya şəklində təqdim olunub. Təqdimatdan sonra şagirdlər və qonaqlar şəhid məzarlarını ziyarət edib güldəstələri düzüblər. Cabir Məmmədov, İlham Məmmədzadə, Səs TV, Gəncəb.